Akşamınız xeyir, hörmətli tamaşaçılar. İctimai televiziyanın xəbərlər xidməti efirdə öz işini davam etdirir. Studiyada Ceyhun Əlidir. Əvvəlcə anonslar. Azərbaycan 2027-ci ilədək Avropa bazarına qaz təchizatını 2 dəfə artırmağı planlaşdırır. Prezident İlham Əliyev 28-ci Beynəlxalq Xəzər Neft və Qaz Sərgisinin rəsmi açılış mərasimində çıxış etdi. Ermənistan məktəblərində separatçı rejimin bayraqları yığışdırılır. Məsələ ölkə parlamentində də gündəmə gətirildi. Sulh haqq hesabı. Taliban İranla sərhəddə qoşun yığır. İki ölkə arasında gərginlik geniş miqyaslı müharibəyə çevriləcək. Biləsi var, İran sərhəddindəki ərazidən sel keçdi. Gördüyünüz kimi otlar sahəsidir, sonra taxıllardır, selin altında qalıb. Su basma təhlükəsi olan kəndlərin əhalisi təxliyə olub. Mülk sahibi 4 ildə evinə daxil ola bilir. Buna səbəb qonşunun bu hasarı çəkərək onların yeganə giriş-çıxışını bağlamasıdır. İki qonşu arasında münaqişə necə həllini tapacaq? İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Prezident İlham Əliyev Bakı Ekspo Mərkəzində Bakı Enerji Həftəsi çərçivəsində 28-ci Beynəlxalq Xəzər Neft və Qaz, Caspian Oil and Gas və 11-ci Xəzər Beynəlxalq Energetika və Yaşıl Enerji, Caspian Power sərgilərinin açılışında iştirak edib. Tədbirdə çıxış edən dövlət başçısı Azərbaycanın Avropa ölkələri üçün əhəmiyyətindən danışaraq, qarşıda duran planlara da toxunub. Xəzər Hövzəsinin ən önəmli tədbirlərindən sayılan Bakı Enerji Həftəsinin açılışı baş tutur və qeyd etmək lazım ki, Bakı Enerji Həftəsi çərçivəsində əsasən 3 sərgi keçiriləcək. Bu sərgilər sırasında neft-qaz sərgisi, energetika yaşıl enerji sərgisi və yaşıl enerji forumunun keçiriləcəyi gözlənilir. Qeyd etmək lazımdır ki, sərgidə iştirak üçün 38 ölkədən 331 nəfər bura təşrif buyurub və qeyd etmək lazımdır ki, bir neçə gün ərzində sərgi davam edəcək, müzakirə ediləcək məsələlərdən bəziləri neft və qaz hasilatının artırılması, neft və qaz hasilatı zamanı produktivliyin artırılması və eyni zamanda boruların təhlükəsizliyi məsələləri olacaq. Açılış mərasiminə dəqiqələr qalıb. İştirakçılar bu fürsətdən istifadə edib bəzi məsələləri müzakirə edir. Və nəhayət, qlobal tədbirin açılış mərasimi baş tutur. Prezident İlham Əliyev ölkəmizin enerji sahəsində zamanında mürəkkəb dönəmdən keçdiyini, hazırda isə qlobal əhəmiyyətə malik olduğunu vurguladı. Bugün Azərbaycan istehsalçı olaraq həm tranzit ölkələr, həm də istehlakçılar üçün daha təhlükəsiz şərait yaradıb. Ölkə başçısı həmçinin enerji təhlükəsizliyinin milli təhlükəsizliyə bərabər olmasına və hətta milli təhlükəsizlik gündəliyində ən başlıca yeri tutmasına diqqət çəkdi. Biz indi elə bir mərhələdəyik ki, layihənin texniki iqtisadi əsaslandırılması həyata keçirilir. Hesab edirik ki, bu layihə çərçivəsində ən azı 4 gigavat yaşıl enerjini Avropaya nəql edə biləcəyik ki, bu da bizim əlavə töhfəmiz olacaq. Digər mühüm tədbirlərdən biri bu ilin aprel ayında Sofiya şəhərində keçirilib. Bulqarıstan prezidentinin təşəbbüsü ilə. Bu, həmrəli halqası adlandırılan layihədir. Bu layihəyə Azərbaycan, Bulqarıstan, Macaristan, Rumuniya və Slovakiya daxildir. Bu da elə bir layihədir ki, orada əlavə interkonnektorlar inşa ediləcək. Yəni, Avropa İttifaqının yüksək rütbəli məmurları Azərbaycanı Ümum Avropa Qaz Təchizatı adlandırsa, bu tamamilə doğrudur. Dövlət başçısı həmçinin əməkdaşlığın artırılması üçün də yaxşı perspektivlərin olduğunu qeyd etdi. Bizim planımız ondan ibarətdir ki, 2027-ci ilə qədər Avropa bazarına qaz təchizatımızı 2 dəfə artıraq. Bu, olduqca real rəqəmdir. Bizim qaz təchizatımızın dinamikasına nəzər salsaq, görərik ki, ötən il 8 milyard kubmetr idi. Bu il 12 milyard kubmetr nəql edəcək. Bu, bizim ümumi ixracımızın yarısıdır və 2027-ci il üçün biz bu rəqəmi 20 milyarda çatdıracağıq. Bunun üçün mənbələr artıq var. Onlardan biri bizim nəhəng şah dəniz yatağımızdır. Digər yataq Abşerondur. Bakıdakı tədbirin qlobal əhəmiyyətə malik olmasını həm də Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden və Böyük Britaniyanın baş naziri Rişi Sunakın ünvanladığı məktublarda təsdiqlədi. 30 il ərzində Azərbaycanla enerji sahəsində uğurlu əməkdaşlıq edən Amerika Birləşmiş Ştatları və Böyük Britaniya hökumətləri hər zaman ölkənin təşəbbüslərini dəstəkləyib və məktubda da bundan sonra da dəstəklərini ifadə ediblər.
Qeyd edək ki, Bakı Enerji Həftəsi bir sıra mövzularda panel müzakirələrinin aparılması ilə davam edəcək. Sərgi çərçivəsində həmçinin iki tərəfli işgüzar görüşlərin keçirilməsi də nəzərdə tutulub. Anar Abbasov, Sərxan Daşdəmirov, Aytən Şükürova, İTV Xəbər. Azərbaycan uzun illər Birləşmiş Ştatlarla enerji sahəsində fəal sürətdə əməkdaşlıq həyata keçirir. Bunu Prezident İlham Əliyev Birləşmiş Ştatlar Dövlət Katibinin enerji ehtiyatları üzrə köməkçisi Jeffrey Payatı qəbul edərkən deyib. Birləşmiş Ştatlar hökumətinin Azərbaycanın enerji sahəsində irəli sürdüyü təşəbbüsləri daim dəstəklədiyinə görə minnətdarlığını bildirən dövlət başçısı ölkələrimizin geniş miqyaslı birgə layihələri uğurla reallaşdırdığını qeyd edib. Prezident İlham Əliyev bu xüsusda Amerika Birləşmiş Ştatlarının TAP layihəsinə verdiyi dəstəyi vurğuladı. Söhbət zamanı ölkəmizin orta dəhliz çərçivəsində enerji və qeyri-enerji məhsulları üçün dayanıqlı tranzit və nəqliyyat imkanlarının yaradılması məsələsinə toxunulub. Prezident İlham Əliyev Avropa Siyasi Birliyi 2-ci zirvə toplantısında iştirak etmək üçün mayın 31-də Moldovaya səfər edib. Kişinev şəhərinin beynəlxalq aeroportunda dövlət başçısını rəsmi şəxslər qarşılayıblar. Nəqliyyat kommunikasiyalarının açılması məsələsində Azərbaycan və Ermənistanın mövqeyində yaxınlaşma var. Bu istiqamətdə aparılan danışıqlarda hər iki ölkənin sərhəddində modallıqla bağlı texniki detallar nəzərdən keçiriləcək. Bu barədə məlumat verən Rusiya Başnazirinin müavini Aleksey Averçuk bildirib ki, söhbət hər iki ölkənin sərhəd keçidində pasport, gömrük və beynəlxalq sərhədlərdə mövcud olan bütün digər nəzarət növlərinin tətbiqindən gedir. Rusiya Başnazirinin müavini qeyd edib ki, işçi qrupunun ən qısa zamanda görüşməsi barədə razılıq əldə olunub. O qeyd edib ki, bugün tərəflərin Azərbaycanın qərb rayonları ilə Naxçıvan arasında dəmir yolu əlaqəsinin bərpası çox yaxınıq. Eyni zamanda Ermənistan da Naxçıvan, Zəngəzur, Azərbaycandan Rusiyaya, Avropa İttifaqı ölkələri eləcə də İrana çıxış imkanı qazanır. Averçuk, Azərbaycan, Ermənistan və Rusiya başnazirləri müavinlərinin Cənubi Qafqazda nəqliyyat kommunikasiyalarının açılmasına dair üçtərəfli görüşünə də yaxın vaxtlarda keçiriləcəyini bildirib. Azərbaycanla Ermənistan arasında sülh danışıqlarının davam etdirilməsi və rəsmi Vaşinqtonun bunu görməkdən məmnunluğu barədə Birləşmiş Ştatlar Dövlət Departamenti rəsmisinin açıqlaması İrəvanı məyus edib. Dövlət Departamentinin mətbuat katibi Matthew Miller dünən verdiyi açıqlamada dövlət katibi Anthony Blinkenin münaqişənin əlinə dair fikirlərini çatdırıb. O, Cənubi Qafqazda sülhə nail olmaq mümkündür deyə Blinkenin sözlərini də xatırladıb. Azərbaycan prezidentinin Qarabağda yaşayan ermənilər və separatçı rejimin başçıları ilə bağlı Laçın sakinləri ilə görüşdə səsləndirdiyi fikirlərə görə İrəvanın müxtəlif ünvanlara etdiyi müraciətlər fonunda rəsmi Vaşinqtonun belə bir açıqlama verməsini Ermənistan tərəfi son ümidlərinin puç olması kimi dəyərləndirir. Ermənistanda orta ümumi təhsil və ali məktəblərin binalarından Qarabağdakı separatçı rejimin əski parçası yığışdırılır. Ermənistan Təhsil Naziri qondarma rejimin bayrağı ilə bağlı belə bir göstəriş verilmədiyini desə də, parlamentdəki müxalifət partiyasının deputatları əksini iddia edirlər. Nazir parlamentdə büdcə məsələləri müzakirə olunan zaman müxalifətin separatçılara aid əski parçası olan qondarma bayraqlarının təhsil ocaqlarının binalarından, fasadlarından yığışdırılması məsələsi ilə bağlı suala cavab verir. Bildirib ki, nazirlik tabeliyində olan yerlərdə yalnız Ermənistan Respublikasının atributlarına lazımi diqqət yetirilməsinə dair göstəriş verib. İTV Xəbər efirdədir. Biləsuvarın bir neçə kəndində sakinlər təxliyə edilib. Səbəb isə mənbəyini İrandan götürən Balharı çayından güclü selin keçəcəyi ilə bağlı xəbərdarlıqdır. Əraziyə Fövqəladə Hallar Nazirliyinin, eləcə də digər qurumların canlı qüvvəsi və texnikaları cəlb olunub. Güclü sel Biləsuvar İran sərhədindəki çöllük ərazini basıb, bəzi təsərrüfatlara ziyan dəyib. Gördüyünüz kimi, qotlaq sahəsidir, sonra taxıllardır, selin altında qalıb. Malqaranı təxliyə eləmişik, buradan çıxartmışıq. Amma inşallah ki, bu sel fəlakəti aradan götürüləndən sonra qaytaracaq yerinə. Yulğun meşəsində yulğun balı yığmaq üçün arılarımızı, arı təsərrüfatlarımızı götürmüşdük. Bu ərazilərə gördüyünüz kimi bu ərazilər deməli bizim arı ailələrimiz bu ərazidə idi.
bir qismin çıxara bildik. Qalan hissəsin sel daşqınları yudu apardı. Su basma təhlükəsi olan 3 kəndin əhalisi axşam saatlarında təxliyə olunub. Həmin ərazilərə texnika cəlb olunub. Qabaqlayıcı tədbirlər nəticəsində selin digər ərazilərə keçməsinin qarşısı alınıb. Balhar çayı ilə başlanan güclü sel axşam saatlarından itibarən Biləsuvar rayonunda yerləşən Platina su anbarında tənzimləndikdən sonra tədricən sel suları çaya buraxılır. Elə buna görə də hazırki saatlarda çayın axdığı kənd ərazilərində su basma hallarına hələ ki rast gəlinməyib. Səhər saatlarında çayda suyun səviyyəsi tədricən azaldığından təxliyə olunan sakinlər evlərinə qayıdıblar. Biləsuvar rayonunun yuxarı Ağali kəndindən 40 ailə, Amankənd kəndindən 38 ailə, Muğanlı kəndindən isə 93 ailə təxliyə olunmuşdu. Hal-hazırda sel təhlükəsi hal-hazırda yoxdur. Təxliyə olunmuş sakinlər öz yaşayış yerlərinə qaytarılmışdı. Hazırda Balharı çayında suyun səviyyəsi bir neçə metrə qədər enib. Rəhman Məlikov, Aydın İsmayılov, İTV Xəbər, Biləsuvar. Bəzi dağ çaylarında qısa müddətli sel gözlənilir. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyindən məlumat verilib. Bölgələrdə hava şəraitinin qeyri-sabit keçəcəyi proqnozlaşdırılır. Fasilələrlə yağıntı düşəcək, şimşək çaxacaq. Dağlıq və dağətəyi ərazilərdə dolu gözlənilir. Çaylarda sululuğun artması proqnozlaşdırılır. Yağıntılı hava şəraitinin iyunun 3-nədək davam edəcəyi bildirilir. Balakən çay, Tala çay, Kiş çay, Şin çay, Əyri çay, o cümlədən Türyan çay, Göy çay və Dəmir aparan çay çaylarında daş kəsən Göygöl, Göranboy rayonlarının ərazisindən axan Gəncə çay, Kürək çay, Göran çay, eyni zamanda Ağdam və Füzuli rayonlarının ərazisindən axan Qarqar çay, Xaçın çay, Tutqun çay, Köndəran çay çaylarından qısa müddətli sel gözlənilir. O cümlədən qeyd edim ki, Lənkəran Astara bölgəsi ərazisindən axan çaylardan da qısa müddətli sel keçməsi istisna edilmir. 4 ildir ki, ev sahibləri mülklərinə girə bilmirlər. Səbəb, giriş qapısının qonşu tərəfindən həyətiyanı sahəsinə qatılaraq hasarlanmasıdır. Nə qədər absurd səslənsə də bu faktdır. Əməkdaşımız Hürəliyeva araşdırıb. Evin pistir, sat qurtar, qonşun pistir, köç qurtar. Ancaq haqqında söz açacağımız qonşular nə köçə, nə də evlərinə alıcı tapa bilirlər. Bunlar bir yana, onlar heç mənzillərinə girə bilmirlər. Arxada görünən bu hasarın arxasında əslində iki torpaq sahəsi var. İndi torpaq sahibləri öz həyətlərinə daxil ola bilmirlər. Buna səbəb qonşunun bu hasarı çəkərək onların yeganə giriş-çıxışını bağlamasıdır. Müsahibim Şahmar Abdulov deyir ki, qonşusu ilə birlikdə 2019-cu ilin fevralında torpaq sahəsi alıb ev tikiblər. Ancaq çox keçmədən peşiman olublar. Həmkəndləri Rafiq Gülümov onların evlərinin qarşısını elə çıxış qapısı ilə birlikdə zəbt edib. Söhbət Xəzər rayonu Şıvalan qəsəbəsi Çöl Şıvalan yolu 55 saylı bağ sahəsindən gedir. Belə çıxır ki, qonşuların indi evlərinə girə bilmək üçün yeganə yolu var, hava nəqliyyatı. O da təbii ki, mümkün deyil. Müsahibim deyir ki, zəbt olunan ərazi yüksək gərginlikli elektrik xəttinin mühafizə zolağına düşür. Sabah hər hansı bədbəxt hadisə baş versə, nə təcili yardım, nə də yanğın söndürən maşın əraziyə girə biləcək. Qonşular dəfələrlə müvafiq qurumlara müraciət etsələr də, onların şikayətinə baxan olmayıb. Son ümid yeri olaraq məhkəməyə üz tutublar. Birinci instansiya məhkəməsində Xəzər rayon məhkəməsi bizim iddianı təmin edir və müəyyən edir ki, bu qanun stikildir, sökülməlidir. Qarşı tərəf narazı qaldığı üçün apellyasiya şikayət verir. Apellyasiya məhkəməsinin mövqeyi ondan ibarət olur ki, siz deməli, bu torpaq sahəsi, dövlətin torpaq sahəsi olduğu üçün sizin bu iddianı qaldırmaq hüququz yoxdur. Yəni, siz illərlə gözləməlisiniz ki, dövlət qurumu bunun sökülməsi ilə bağlı tədbir görsün. Biz haradasa 2019-cu ildən torpaq sahəsi bizimdə həmin vaxtdan da zəbt olunub, qarşısı zəbt olunmağa başlayıb. Biz artıq 4-cü ildir ki, torpaq sahəmizə girə bilmirik.
Bütün bunlara baxmayaraq mübahisəli hasarın sökülməsi ilə bağlı heç bir tədbir görülməyib. Məsələ ilə bağlı Xəzər rayon icra hakimiyyətinə üz tutduq. İcradan şifahi olaraq bildirdilər ki, şikayətçilərə məxsus torpaq sahəsinin giriş-çıxışı ilkin vəziyyətdə digər tərəfdən nəzərdə tutulub. Daha sonra həmin tərəfdən torpaq sahəsinin bir hissəsi satılıb. Arxa tərəfdən qapı açılması isə mübahisə yaradıb. Müxtəlif məhkəmə instansiyalarının icraatlarında olmuş məsələyə hüquqi qiymət verilərək şikayətçilərin iddiası təmin edilməyib. Uzun sözün qısası görünən odur ki, yolu bağlanan qonşular birləşib helikopter almalı olacaqlar. Hürü Əliyeva, Rizvan Əkbərli, İTV Xəbər. Paytaxtda elektroskuterlərdən istifadə edənlərin sayı artıb. Ekoloji təmiz nəqliyyat vasitəsinin müsbət tərəfləri olduğu kimi qaranlıq üzü də var. Belə ki, skuterlərin təyin olunduğu yerdə və qaydalara uyğun idarə edilməməsi qəzalara səbəb olur. Bəs qaydaları pozanlar üçün hər hansı cərimə nəzərdə tutulubmu? Bakıda elektroskuter sürənlərin sayı gündən günə artır. Sayın artması özü ilə birgə müəyyən problemləri də gətirir. Belə ki, skuterlərin səkidə sürülməsi piyadaların, avtomobil yolunda sürülməsi isə sürücülərin narazılığına səbəb olur. Təbii ki, skuterlərdən istifadə edən yəni insanlar ümumiyyətlə nəzər almalıdırlar ki, onlar əgər yolda ondan istifadə edirlərsə, o təhlükə yaradır. Eyni zamanda birinci özləri üçün və bir də maşınlar üçün. Amma misal üçün belə bir yəni yerlərdə skuterlərdən istifadə etmək mənim fikrimcə yəni heç bir narahatçılıq olmaz. Bu da təhlükəlidir. Həqiqə uşaqlıq uşağa neçə də uşaqlara deyə belə. Xırdı uşaqlar. Heç bir sən yer olmalıdır onun üçün. Ona görə ayrı yer olmalıdır ki, orada sürsün. Burada indi məsələn gündüz bazı o qədər yoxdur. Birazdan da olacaqlar. Bir dəfə deyəm mənim özümə də. Arxada gedirəm, görürüm, oynatdı, gəldi burada mən. Eləncə çox olur biraz. Avtomobil yolunda meşat edir. Yenə avtomobil yoluna baxanda piyada yolu üstündür də. Avtomobil yolunda qəza törədib ölüm hadisəsi ola bilər. Skuterləri piyada yolunda mı sürməlidirlər yoxsa avtomobil yolunda mı? Piyada yolunda. Avtomobil yolunda sürüb bizə maneçilik törədirlər bir sözlə. Çox təhlükəlidir, bəli, bəli, çox təhlükəlidir. Öz həyatlarının üçün təhlükəlidir. Xarici ölkələrdə skuterlər nəqliyyat vasitəsi sayılır və onlara velosipedlər üçün ayrılmış zolaqlarda hərəkət eləməyə icazə verilir. Maraqlıdır, bəs ölkəmizdə skuterləri harada sürməliyik? Bir mənə olaraq səkillərdə onu idarə etmək qadağandır və qanunda dəyişiklik aparılır və yaxud əlavə olunduqda cərimə tətbiq olunacaq. Əgər belə bir qanun qüvvəyə minsə, mütləq və mütləq xüsusi zolaq ayrılmalıdır və bu zolaqdan yalnız və yalnız velosiped və skuter idarə etmək üçün nəzərdə tutulacaq. Ancaq skuterlərin səkilərdə sürülməsi halları da az deyil. Polis mayoru Araz Əskərli hazırda bununla bağlı əhali arasında maarifləndirmə işlərinin aparıldığını deyir. Skuterlərdə mopedlərə bərabər oxşar xüsusiyyətli olduqlarına görə onların da hərəkətləri mopedlər üçün, yəni yol hərəkəti haqqında qanunun 46-cı maddəsində nəzərdə tutulduğu kimi vəzifə və hüquqlara sahibdir. Hər bir skuter idarə edən şəxs nəzərdə tutulmuş qaydada yolun sağ hissəsi ilə yol hərəkəti qaydalarının hər birini düzgün şəkildə icra etməklə bu növ qeyri-mexaniki nəqliyyat vasitələrini idarə edə bilərlər. Dəbilqədən istifadə etmədiyinə görə 40 manat məbləğində cərimə və digər hallara görə də 20 manatdan 100 manat məbləğinə qədər müxtəlif qayda pozuntularına uyğun olaraq cərimələr müəyyən olunub. Beləliklə, skuterlər ekoloji təmiz nəqliyyat vasitəsi olsa da, düzgün idarə edilmədikdə cəmiyyətdə narahatlıq doğurur. Odur ki, skuter sürücüləri cərimədən və təhlükədən uzaq olmaq, həm özlərinin, həm də ətrafdakıların rahatlığı üçün nəqliyyat vasitələrini yol hərəkəti qaydalarına uyğun idarə eləməyə diqqət yetirməlidirlər. Anlar Əlizadə, Anar Ağazadə, Vurğun Mədətov, İlqar Abdullayev, İTV Xəbər. İran və Taliban arasında su haqqı gərginliyi. İran Talibana Helman çayının suyundan istifadəyə dair razılaşmaya əməl etmələri barədə xəbərdarlıq edib. Taliban isə quraqlıq və iqlim dəyişikliyi səbəbindən qonşu ölkəyə kifayət qədər su axını təmin edə bilmədiyini vurğuluyur. Hər iki tərəfin məsələ ilə bağlı sərt açıqlamaları fonunda baş verən atışmalarda ölən və yaralananlar var. (Gülüyor)
Son günlərdə İran və Əfqanistanda hakimiyyətdə olan Taliban arasında gərginlik artıb. Səbəbi isə su haqqıdır. Helmand çayının bölgüsü ilə bağlı hər iki tərəfin sərt açıqlamaları fonunda davam edən atışmalarda ölən və xəsarət alanlar da var. İran tərəfinin məlumatına görə, təhlükəsizlik qüvvələri arasında çıxan atışmada ölkənin iki sərhədçisi həlak olub, iki nəfər isə yaralanıb. Taliban tərəfindən də bir nəfərin öldüyü, bir neçə yaralının olduğu açıqlanıb. Toqquşmalar sərhədyana ərazilərdə dağıntılara səbəb olub. Həyətdə oturmuşdum. Qəflətən partlayış səsləri eşidildi. Daha sonra gördüm ki, raket mərmiləri məscidin yaxınlığına düşüb. Dedilər ki, bizimlə İran qüvvələri arasında toqquşma yaranır. İnsanlar evlərinə qaçırdılar. Mən də ərazidən uzaqlaşmaq istəyəndə ayağım və qolum zədələndi. İki ölkə arasında nə baş verdiyini bilmirik. Bir onu bilirik ki, bu gərginlik mülki əhalinin canı bahasına başa gəlir. Münaqişənin başlamasında tərəflər bir-birlərini günahlandırır. İran ordusunun quru qoşunları komandanı general Kümər Seydəri və İran polisi komandirinin müavini Qasım Rezai İran-Əfqanistan sərhədində olublar. Qonşu ölkələrə bir daha xəbərdarlıq edirik. Həm sərhəd ölkələrimiz beynəlxalq hüquq və qaydalara hörmətlə yanaşdıqda, biz də onlara hörmətlə yanaşacağıq və onlarla qonşuluqda xoş niyyətli olacağıq. Ancaq qarşı tərəfdən hörmətsizlik gördükdə, ona uyğun tədbirlər görəcəyik. Hazırda vəziyyət nəzarət altındadır. Bura qoşunlarımıza dəstək olmağa və belə toqquşmaların qarşısını almaq üçün atacağımız addımları müzakirə eləməyə gəlmişik. İranla sərhəddə Talibanın hərbi texnikasının cəmləşdiyi barədə məlumatlar da yayılıb. Hələlik söhbət geniş miqyaslı müharibədən çox lokal sərhəd atışmalarından gedir. Qeyd edək ki, 2021-ci ildə Talibanın Əfqanistanda hakimiyyətə gəlməsindən sonra İranla sərhəddə atışmalar intensiv xarakter alıb. Prosesin gedişatını isə zaman göstərəcək. Şengen böhranı bu sualdır. Son 8 ildə ən çox Şengen vizası üçün müraciət edən ölkələrdən biri qardaş Türkiyədir. Pandemiyadan sonra vətəndaşların viza müraciətlərinə Avropa İttifaqı ölkələrindən daha çox rədd cavabı gəlməyə başlayıb. Bu vəziyyət turizm şirkətlərinə də öz təsirini göstərib. Türkiyə turizmində pandemiyadan sonra xarici ölkə səfərlərinə tələbatın artdığı bir vaxtda viza müraciətlərində də sıxlıq yaşanır. Son günlər başda Almanya olmaqla bir çox Avropa ölkəsindən Şengen vizası almaq üçün müraciət edən vətəndaşlar uzun müddət gözləməli olurlar. Sosial mediada Şengen müraciətlərinin iyulun sonuna qədər dayandırıldığı barədə məlumatlar yayılıb. Türkiyə vətəndaşlarının Şengen vizası ilə bağlı üzləşdikləri problemlər turizm şirkətlərinə də təsir edir. Nəticədə şirkətlər çıxış yolu kimi vətəndaşlara vizasız ölkələrə turlar təklif etməyə başlayıblar. Şu an çox uzun bəkləmə sürələri var, yaklaşık 3 aya varan. Bu sorunu bir an önce çözmek istiyoruz. Sebeplerini sorarsanız açıkçası bir parça kısıtlamanın daraltılmasından ve biraz da siyasi olduğunu düşünüyoruz bu konunun. Fakat biliyorsunuz Türkiye bütün dünyada Schengen ülkelerine en çok başvuran ülkelerden bir tanesi. Rusya'dan sonra ikinci ülke geliyor. Red oranı oldukça derecede artmış durumda. Kualifikasyondan geçmesine rağmen ama diğer taraftan doğru bir değerlendirme yapılmadığını düşünüyoruz. Türkiye Prezidenti Recep Tayyip Erdoğan da Avrupa İttifakı ülkelerine viza probleminin tez bir zamanda hallolunacağını bildirip. Son dönemde adeta bir siyasi şantaj olarak kullanılan bu vize sorununu en kısa sürede inşallah hal yoluna koyacağız. Türkiyəli turistlərin yay aylarında əsasən üst tutduqları ölkələr İtaliya, İspanya, Fransa ilə yanaşı Şimali Avropa, Uzaq Şərq, eləcə də Balkan ölkələridir. Bu ölkələr sırasında Azərbaycan da adını çəkmək olar. Lakin şirkətlər qiymətlərin yüksək olmasından şikayətlənirlər. Hava yolları kısıtlı ve limitli bir şekilde uçuyorlar ve ne yazık ki orada da bir limitli kapasite var. Limitli kapasite de fiyat artışını biraz daha fazla ön plana çıkartıyor. Bence Türkiye ile Bakü arasında çok daha farklı hava yollarının çok daha fazla yüksek frekansta uçması her ülke turizmi açısından da son derece önemli ve değerli olduğunu düşünüyoruz. Qeyd edək ki, Türkiyə vətəndaşlarının viza problemi hələ 2022-ci ilin sonlarında gündəmə gəlib. Türkiyə son 8 ildə ən çox rədd cavabı alan ölkələr Rusiya, Səudi Ərəbistanı, Mərakeş və Ukrayna ilə ilk beşlikdədir. Bu səbəbdən ötən il 50-yə yaxın tur səfərləri ləğv edilib və şirkətlər 300 min avroya yaxın ziyana düşüb. İsveç iyulun ortalarına planlaşdırılan Vilnius sammitinə dək NATO-nun üzvü olacaqmı? Birləşmiş Ştatlar və Hərbi İttifaq ciddi cəhdlə həmin tarixə dək bunun baş verməsinə çalışır. Lakin Türkiyənin razılığı şərtdir. Hazırda diqqət Türkiyənin verəcəyi qərara yönəlib.
İsveç NATO'ya qəbul olmaq üçün səbirsizlənir, lakin bunun üçün Alyansa üzv bütün ölkələrin, eləcə də Türkiyənin dəstəyini almalıdır. Türkiyə İsveçi terrorçu hesab etdiyi şəxsləri öz ərazisində gizlətməkdə ittiham edir. Stokholm isə Ankaranın narahatlığını nəzərə alaraq artıq bu istiqamətdə bir sıra vacib addımlar atdığını bəyan edir. Əlbəttə, bu konkret məsələ ilə bağlı Türkiyə ilə əmkarlarımızla daimə əlaqədəyik. Terrorizmlə mübarizə barədə yeni qanun iyunun 1-də qüvvəyə minir. Bu mühüm addımdır və bunu etməklə biz üçlü memorandum çərçivəsində Türk dostlarımıza dediklərimizi etdik. Biz onların narahatlığını anlayırıq. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken prosesin tez bir vaxtda yekunlaşdırılmalı olduğunu düşünür. Biz Türkiyənin İsveçin hərbi ittifaqı üzvlüyü ilə bağlı sənədi dərhal ratifikasiya etməyə çağırırıq. Hesab edirik ki, əlavə vaxt üçün heç bir səbəb yoxdur. Bu qərar indi qəbul edilməlidir. Blinken Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu ilə telefon danışığında da İsveçin NATO sıralarına qoşulmaq üçün hazır olduğunu dilə gətirib. Öz növbəsində Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Türkiyəli həmkarı Recep Tayyip Erdoğan'la son telefon danışığında İsveç'i müzakirə etdiklərini deyib. Birləşmiş Ştatlar və Hərbi İttifaq əmindir ki, İsveç bayrağı iyulun ortalarına planlaşdırılan Vilnius samitinə də ki, Alyansın 32-ci üzvü kimi Brüsseldəki mənzil qərargahının qarşısında dalğalanacaq. Bəs Türkiyə buna dəki qərarını verəcəkmi? Cumhurbaşkanı Erdoğan'ın ve Türkiye'nin pozisyonu şu şekildedir. İsveç sözleşmedeki taahhütlerini yerine getirdikten sonra Türkiye Büyük Millet Meclisi'ne gelerek bu veto kaldırılacaktır. İsveç başta PKK ve FETÖ'nün en güçlü olduğu Avrupa ülkelerinden biri. Ve tarihinde İsveç'e de İsveç toplumlarına da zarar veren bir örgüt PKK. Bu gerçekliği Türkiye defaatle açıkladı. Türkiye İsveç'le ilgili pozisyonu değiştirmiş değil. İsveç'in ilk önce yasal düzenlemeleri yaparak terör örgütlerinin faaliyetlerini ülkelerinin içerisinde sonlandırması gerekmektedir. Türkiyə ilə yanaşı Macaristan da hələlik İsveçin NATO-ya üzvlüyünə yaşıl ışıq yandırmayıb. Və sonda Qızıl Güllər diyarı kimi tanınan Zaqatalada gülçülüyün əvvəlki şöhrətinin qaytarılması diqqətdə saxlanılır. Bunun üçün rayonun aşağı tala kəndi ərazisində yeni gül bağları salınıb. Hazırda sahələrdə gül yığımı davam edir. Burada iş saatı səhər tezdən. Günəş çıxar-çıxmaz başlayır. Hər kəs müvafiq geyimdə tarlaya üst tutur. Gül yığımı dövründə hər kənddən bir neçə briqada təşkil olunur. Hərə öz briqadasının hansı cərgədə gül yığacağını əvvəldən bildiyindən vaxt itirmədən işə başlayır. Bu ilki qeyri-sabit hava şəraitinə baxmayaraq, Zaqatalanın gül plantasiyalarında ləçəklərin yığımına aprelin sonlarından başlanılıb. Hazırda ləçəklərin yığılmasının son müddətidir. Bu günlərdə proses başa çatacaq. Sahələrdə çalışanlar rayonun kənd və qəsəbələrindəki evdar xanımlardır. Dediklərinə görə yığım zamanı bəzi məqamlar var ki, onlara xüsusi diqqət yetirilməlidir. Məsələn, gül səhərin erkən çağında yığılmalı, tam açılmamış çiçəklər toplanılmalıdır. Ona görə də işçilər sürətlə və xətasız işləməyə çalışır ki, məhsulu keyfiyyətli yığıb təhvil versinlər. Lakin daşlı kəsəkli sahədə tikanlı kollar üzərindən ləçəkləri toplamaq heç də asan deyil. Gülü yığırıq, nəmin barmaqlarımızın ucuna tikan batır, şehli-şehli yığırıq. Gün ərzində, yaxşı gül olan günləri 40 kilo, 50 kilo gül yığırıq, təhvil verib gedirik, saat 10-11-ə kimi yığıb qutarırıq. Oğlum da hala zəhmətlə qazanıb, yiyən bir aləyik də. Səhər-səhər əllərimizə kollar bata-bata yığırıq. İl ərzində gül başlayandan qutarana kimi yığırıq. 4 kilo, 5 kilo. İş təkcə yığımla yekunlaşmır. Toplanan gül ləçəklərinin 1 kiloqramı elə sahədəcə 50 qəpikdən təhvil verilir. Qeyd edək ki, hazırda rayonda 150 hektardan çox sahədə gül plantasiyası var. Bu il bu sahələrdən 650 ton məhsul yığımı nəzərdə tutulub. Yığılan ləçəklərdən il ərzində 200-220 kiloqram gül yağı istehsal olunaraq dünya bazarlarına çıxarılır. Rasim İslamov, Bəxtiyar Atayev, Aysən Ələkbərova, İTV Xəbər, Zaqatala. Sizə çatdıracaqlarımız bu qədər. Diqqətinizə görə təşəkkür edirik. Salamat qalın.